Gəncəli sərbəst güləşçilər 15 yaşadək güləşçilər arasında Azərbaycan birinciliyində uğurlu nəticə qazanıblar. Cavad Xan yurdunun komandası ölkə birinciliyində regionlar arasında ən çox medal qazanan kollektiv olub. Bakıda keçirilən yarışda Nizami yurdunun 40-a yaxın yetirməsi iştirak edib. Onlardan 7-si müxtəlif əyarlı medallara sahib çıxıblar. Mükafatlardan 4-ü qızıl, 1-i gümüş, 2-si bürünc olub. Azərbaycan çempionatında 48 kilogramda Binyamin Şükürov və 62 kilogramda Tunar Quliyev 3-cü, 44 kilogram çəkidə Əlağa Süleymanov 2-ci yerə çıxıb. 38 kilogramda Musa Tağıyev, 41-də İbrahim Həsənov, 52 kilogram çəkidə Ramal Məmmədoğlu və 57 kilogramda Həsən Həsənov bütün rəqiblərini üstələyərək qızıl medalı boynundan astırıb. Bir yarışa hazırlaşdıq və əziyyətimiz yerdə qalmadı. Bilirdik ki, bunun önəmi böyüdü və finala qədər rahat irəliləyərək finalda da qələbə qazandım, Allaha şükürlər olsun. İnşallah 2 dəfə Avropa çempionatı çıxmışam. İnşallah 2 dəfə, bir dəfə 2-yə, bir dəfə də 3-ə çıxmışam. Bu ildə məqsədim oldu ki, çempionluqla Avropadan qızıl medalla vətənimizə qızıl medal gətirim. Yarışda 6-dan rəqim oldu və hamısına qalib gələrək çempion oldum və əziyyət çəkdik və şüalaşı qazandıq. Qarşıda beynəlxalq turnirlərimiz var və orada uğurlarımı davam etdirməyə fikirləşirəm. Güləşçilərin mükafatçılar sırasına düşməsi təbii ki, ən çox məşqçiləri sevindirir. Yeniyetmələrin uğurları haqda danışan məşqçi Rauf Xəlilov gələcəkdə bundan da böyük nailiyyətlər əldə etmək üçün çalışacaqlarını ifadə edib. Həm mənim yetirmələrim, həm məşqçi yoldaşlarımın yetirmələrinin belə yaxşı çıxışları bizim üçün sevindirici haldır. Bizi sevindirir ki, belə bir uşaqlar yetişir. Gəncədə çox yəni güclü uşaqlar yetişir. Əziyyət çəkirik bunları bu yarışlarda qalib olanda biz də sevinirik. İndiyənə kimi Gəncə şəhərində belə bir yeniyetmə uşaqların belə irəliləyişi olmamışdı. Fəaliyyətimizi daha da artıracaq ki, bundan da artıq medallarla dünya çempionatından, Avropa çempionatından qayıtmasını inşallah biz əziyyət çəkəcəyik ki, belə bir uşaqlar yetişsin. Azərbaycan çempionatında qalib olan güləşçilər Avropa çempionatında iştirak hüququ qazanıblar. Gəncədən də 4 güləşçi qitə yarışına yollanacaq. Sözü gedən çempionat may ayında Yunanıstanda keçiriləcək. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu, Gəncə.